Cümhuri İslami İran Hilal Əhmərinin Cümhuri Azərbaycan zəngzədələrinə olan köməkliklərinin idaməsində 100 ton qəzai və daruyi məvad, paltar və mütəfərriqə vəsail cəmən 50 milyon tümən ərzişində 10 dəstgah kamyondan Biləsuvar mərzindən Azərbaycan Cümhurusuna yollandı. İran İslam Cumhuriyyətinə, sizin xalqınıza minnətdarıq ki, bizim bu faciəli devrimizdə, ağır devrimizdə sizin devlət tərəfindən, şəxsən sizin tərəfindən daimi nəzər, diqqət və yardımı hiss edirik. Bugünkü burada olan xəstələrin bir qismi sizə məlumat verdilər ki, onlar İranın cürbəcür xəstəxanalarında müalicə olublar və sizə öz təşəkkürlərini bildirdilər. Bunlar hamısı bizim xalqların, ölkələrin, devlətlərin dostluq və qardaşlıq əlaqələrinin parlaq təzahürüdür.